ki razılığa gəlsin. Xanım əvvəlcədən öz şərtlərini təqdim edə bilər və İslamda buna icazə var ki, şəri cəhətdən xanım öncədən öz şərtini yazılı surətdə hətta kəbinində belə deyək şərt qoya bilər və o şərtə əməl olunmasa aqibətini daha bəy düşünməlidir. Bəy də sözsüz ki, yəni bu sözdə yox, imzalı olmalıdır. Şəri cəhətdən buna yəni icazə var dinimizdə. Və əməl olunmasa aqibəti ilə də özü tanış edə bilər ki, bu cür, məsələn, bu cür şeyləri gözləyir səni. Buna dinimiz icazə verir, amma bir çox şəxslər bundan xəbərdar deyil. Yəni, insan əvvəla təbliğ etmək istəyirsə azad şəkildə, bunu öz həyat yolda, gələcək həyat yoldaşı ilə danışıb həll etməlidir. Amma qadın yəni bu səbəbdən tək qalması dini cəhətdən elə də deyərdim ki, bəyənilən bir iş olmazdı. Düzdür ki, təbliğ, təhsil və yaxud hər bir iş yəni önəmli ola bilər, amma ondan da önəmlisi, yəni hətta deyərdim vacibata yaxın olan bir əməldir ailə qurmaq, yəni o ondan da daha üstündür düşünürəm. Yəni bizim dinimiz İslam dinidir və bizdə rahibəlik kimi bir şey yoxdur, rahiblik kimi bir şey yoxdur və bizim hətta gözəl ailəyə sahib olmağımız, ailənin içində özünü tərbiyə, övlad tərbiyəsi və o düşəcəyimiz qohumlar arasında təbliğimiz özü də təbliğ üsuludur. Düzdür. Yəni təbliğ bir tək sosial şəbəkələrdə və yaxud efirdə və yaxud da küçədə, bayırda olmur. Düzdür. Ola bilsin ki, bu xanımın ailə qurması daha zəruri olsun və mən inanıram ki, həqiqətən də sabahları təbliğ zəminində onun özünə sual olunacaq ki, əgər həqiqətən də İslamı çatdırmaq istəyirsə, niyə bəs özünün ailə və övladı yoxdur? Yəni, əsas məharət də məhz bundadır. Hətta bunun üçün açıq hədislər də var ki, yəni, subay şəxslə, belə deyək ki, evli olan şəxsin namazında belə, savabında belə fərq var. Bəli, aydın da. Təşəkkür edirəm Kosa xanım. İnşallah ümid varam ki, izləyicimiz də razı qaldı. Çıxarış edər. Düzdür ki, öz seçimidir. Yəni, harama düşməyən şəxs üçün vacib deyil ailə qurmaq, amma İslam bu işə çox təşviq edir və ailənin əhəmiyyəti və önəmi İslamda həqiqətən də böyüdür. Əsasən də qadının bilirik ki, cihadı məhz onun ailəsindədir. Düzdür, bəli. Bir izləyicimiz də yazır, axşamınız xeyir, sual barmağım kəsilib, qanı dayanmır, məcbur qalıb sarıyıram, mən dəstəmazı necə almalıyam, Allah razı olsun sizdən. Bəli. Sizdən də razı olsun, Allah kömək olsun. Bunun üçün də yəni əgər dayandıra bilərsə, dayanırsa, dayana biləcək həddədirsə, gözləyə bilər ki, dayansın. Əgər yox, dayanmayacaq, şiddətli bir yaradırsa, cəbirə dəstəmazından istifadə edə bilər ki, həmin yer üçün yəni iradı və işğalı yoxdur ki, həmin yerə su çatmasa. Bir izləyicimiz də yazır, salam aleykum, surələrin uşağa təsirindən danışdı, həqiqətən də elədir. Mənim də Yasin surəsini əzbərləməyimdə atamın təsiri olub. Biz balaca olandan bizim evdə hər gün atam TV söndürür, televizori söndürür, Yasin surəsi səsli şəkildə oxuyur və biz hamımız onu dinləyib axırda Fatihə oxuyurduq. Mən bir də baxdım ki, özümdən bir ixtiyar Yasin surəsini əzbərləmişəm. Artıq 35 yaşım var, hələ də bu surə uşaq vaxtımdan beynimdə həkk olaraq qalıb. Artıq anayam, iki övladım var, mən də hər gün surələr oxuyub, övladlarıma oxuyub onlara bütün qısa surələri əzbərlətmişəm bu vasitə ilə. Allah razı olsun. Bəli, bizə bəli, bu tamaşaçımıza bir sözüm var. Mən əvvəla belə deyim ki, çox sevindim bu mesajdan, bu ismacdan çox sevindim. Həqiqətən də həm də layiqdir bu hərəkət. İnsan gərək bunun şükrünü etsin və Yasin surəsi barəsində Peyğəmbərimiz Salavatullah Əli Əleyhissalama buyurub ki, ya Əli, Yasini oxu, çünki onda 10 dənə xüsusiyyət var. Və bir-bir sayır, bir neçəsini saymaq istəyərdim ki, biri də budur ki, əgər ac olsan səni tox edər, əgər susuz olsan səni sirab edər, əgər səfərdə olsan səfərin xeyirli olar, salamat olarsan. Və bu kimi bir neçə şeylər sadalanır ki, Yasin surəsi həqiqətən də Qurani Kərimin qəlbi hesab olunur hədislərə əsasən və digər xanımlara da məncə nümunə olardı ki, əgər Qurani Kərimi hifz eləmək istəsələr, Yasin surəsindən başlaya bilərlər. Bəli. Təşəkkür edirik. Təşəkkür edirik ki, bizimlə bölüşdü tamaşaçımız. Bəli, həqiqətən də biz də minnətdarıq bütün izləyicilərimizə sual göndərən hər birinə. Bəli. Bir izləyicimiz də səsli mesaj atıb. Bax, istəyədim qulağa sal. Salam xanımlar, salamlayıram hər ikinizi. Allah Kövsər xanımlar razı olsun. Mən Bakıda yaşayıram. Bu HDTV
kanalı açılandan mən onun həm izləyicisi, həm də belə necə lazımdır. Elə bil ki, mənim o evimin qonağıdır da, elə təsəvvür edirəm. Nə vaxtdan hələ Kövsər xanım başqa verilişlər aparırdı, belə də başqa sahələrdə elə bil ailədən zatdan söhbət gedəndə mən o vaxtdan Kövsər xanımın aşiqiyəm, yəni çox istəyirəm xətrin. İntası danışmağa, onda canlı bağlantı yox idi vallah danışmağa. İndi də elə hər gün deyirəm, danışırım, hər gün deyirəm, səs atırım hər ikinci gün. Sözün düzü, evdə qonaqzad olur, vaxt eləyə bilmirəm, ya görsəm, özüm harasa gedirəm, deyirəm, bu həftə belə söhbət eləyəcəm, nəysə. Birinci sualım Kövsər xanımadır ki, bu Səkinə İmam Hüseynin övladı olub da, İmam Hüseyin əleyhissalamın. Bu Rüqəyyənin adıdır Səkinə, yoxsa Səkinə də ayrıdır. Bunun ailəsi olub, nə boyda olub. Çox belə mənə qəribədir, müəmmalıdır bu ki, bu nə boyda olub. Deyirlər Səkinə, Rüqəyyə, amma deyirlər yox Rüqəyyənin, Rüqəyyəyə Səkinə də deyirmişlər, güyə Rüqəyyə də deyirmişlər. Bu belə. İkinci Kövsər xanıma mənim müəlliməm El Nurə xanımın böyük salamı var. Biz də ona qoşuluruq, o salamı biz də deyirik sənə. Bizim Quran müəlliməmizdir o, bizə Quranı öyrədib, Allah onun elminə, ömrünə bərəkət versin, Allah sizləri də var eləsin. Həmişə belə bu alimləri istəyir qadınlar olsun, istəyir kişilər olsun, Allah alimlərimizi çox eləsin. Canların salamat eləsin, var olun, sağ olun, həmişə kanalda olun, bağrıma basıram sizi. Təşəkkür edirəm izləyicimizə, Allah minnət, Allah razı olsun, minnətdaram, həqiqətən də çox şadım ki, çox enerji verdi bəli. Bu sualları, belə, mesajları eşitəndə həqiqətən də çox şad oluram. Bəli. Və buyurun Kövsər xanım, cavablayaq inşallah. Əvvəla bu izləyicimizə təşəkkür edirəm dəstəyi üçün və qeyd edim digər tamaşaçılar üçün də ki, dəstək çox önəmlidir. İstər mövzuda, istər verilişdə dəstək çox önəmlidir. Çünki tamaşaçıların rəğbətinə səbəb olmayan bir şey, yəni mənasız olar ki, biz çıxaq danışaq və onların sayəsində biz buradayıq. Allaha həmd və səna olsun ki, səttar ol uyubdur və bizləri də gözəl şəkildə çatdırıb olaraq, gözəl göstərib və qəlblərinə məhəbbətimizi salıb. Biz də onlara qarşı belə deyək ki, belə biganə deyilik, həmişə dualarımızdadılar. Və çox sağ olsun ki, bizimlə bölüşdü bu hisslərini. Bəli, bu elə xanımın sualı da məhz bugünə təsadüf idi. Bəli, bugün Həzrəti Səkinənin şəhadəti idi, amma şam namazı olduğu üçün artıq mən bunu vurğulamadım. Həzrəti İmam Hüseynin qızı Həzrəti Səkinənin şəhadət günü idi bugün, yəni vəfat günü idi. Bəli. Həzrəti Səkinə ilə qeyd edim ki, Həzrəti Rüqəyyə fərqli-fərqli şəxslərdir. Yəni, Həzrət Rüqəyyənin adı bəzi mənbələrdə Fatimə kimi gəlibdir, daha çox Fatimə kimi tanınır və Rüqəyyə onun ləqəbi kimi tanınır, belə deyək. Və məhz ad fərqinə görə də hətta ixtilaflar var alimlər arasındakı, Rüqəyyə bəlkə də yoxdur tarixdə. Amma dəlillər də var ki, Rüqəyyə tarixdə var. Amma Səkinə isə İmam Hüseynin sözündən biz istəyirəm cavablandırım bunu ki, İmam Hüseynin sözündən biz görürük ki, İmam Hüseyn vurğulayır ki, sevirəm o evi ki, içində Səkinə ilə Rubab var. Səkinə Həzrəti Rubabla Həzrəti İmam Hüseynin qız övladı idi. Həzrəti Rubabla Həzrəti İmam Hüseynin qız övladı idi ki, Əli Əsxər də onun qardaşı idi, kiçik qardaşı idi. Və Səkinənin yaş və həddi barəsində müxtəlif yəni, fikirlər var. Amma bunu deyə bilərəm ki, əsas mötəbər mənbələrə əsasən həddi buluğa yetişmiş bir qız olur. Və İmam Hüseyn onu üstün bir qadın kimi tanıtdırır. Yəni, hətta o bir tablıq göstərəndə, imamdan ayrılanda, səbirsizliyi göstərəndə imam deyir ki, sən bu cür etməməlisən, sən üstün bir xanımsan. Yəni, onun məqamını çatdırır. Bundan əlavə də qeyd edim ki, bəzi mənbələrdə vurğulanıb ki, Həzrəti Səkinə ilə İmam Həsənin Abdullah adında, yəni Böyük Abdullah hətta qeyd olunub adında bir oğlu
kəbinləri oxunmuşdu, əqdləri oxunmuşdu. Bu cür qeyd olunur mənbələrdə. Amma tarixdə həmişə ixtilaflar var və belə deyək ki, tam dəqiq biz deyə bilmərik ki, həqiqətən olub yoxsa yox. Amma tarix bizə bunu göstərir ki, bu qədər, bu həddə. Geniş yəni məlumat bu xanımlar barəsində təəssüflər olsun ki, yoxdur tariximizdə və bugün onun vəfat günü idi. Bəli, sual da tam yerinə düşdü. Bəli. Mən bütün izləyicilərə təşəkkür edirəm suallarından ötürü. Məhz bu verilişin şirinliyi də buradadır ki, canlı bağlantı var və onların sözlərini, səslərini eşidirik. Beləcə də biz də təşviq oluruq və bilirik ki, hansı mövzulara ehtiyacları var, bəli, onları nə maraqlandırır. Bəli, Kövsər xanım. Yəni, sual bitdi, düşünürəm, bir ilk sualı sonraki. Elnura xanım da, bəli, Quran müəlliməsidir. Mən də buradan onlara salamımı çatdırıram. Vasitəçi olduğuna görə ki, Hadi TV ilə tanışlıqlar yaratsın və bizi izləsinlər. Təşəkkür edirəm hamısına.